Gördün de neler oldu Rəşid Bey. Hele bu harasıdır Rəşid. Mən gördüm nələr oldu. İndi də sən görəcəksən. Mən nələr edəcəm. Dəli olmuşsan Rəşid? Hə. Dəli olmuş. İndi isə sür. Hə. Bırax sürürəm. Sürürəm yaxşı. Axı, arvad nə dedi? Zərin şanlı nədir? Nə deyəcək? Pulu görən kimi gözlərinin işıq gəldi. Bundan sonra iki dünya bir olsa da Fərhada imkan verməzlər şikayət eləsin. Onda rahat bir nəfəs ala bilərəm də mən. Deyirəm nə pis oldu ya? Pulu mən yemədim, qafur kişi yiyəcək. Sağ salamat yeməsinlər. Burunlarından gəlsin onların. Nəysə Şərqə xala, mən gedim. Yola salım səni. Ay Gülsüm xala. Gülsüm xala. Nuşi, ay Nuşi. Qafur. Bunlar harada qaldı? Heç bir səs vermir adama. Görüm hələ kim var içəri. Qorxma, eşidirsən. Nə olursa olsun, mən səni tək buraxmayacağım. Həmişə yanında yemişdirsən. Qorxma. Nə olub, nə olub? Bayaqdan çağırıram, səs verən yoxdur. Harada susuz? Nə olub sizə? Nə qədər çağırarlar sizə? Nə Nişaba hay verir, nə Gülsüm hay verir? Nə olub axı, nə olub? Uy, qafı! Çıl oldu başım, ay Qafur, ay Qafur, yazıq Qafur. Qafı bağlandı Qafur, nə olub sən, ay Qafur? Evim yıxıldı, nə olub Qafur, nə olub? Öldürdülər səni, kim öldürdü, ay Qafur? Kim sənə qıydı, ay Qafur? Çıl baş Qafur. Qafur.
Burada ne olursun? Abrın hayan yoxdur. Demedim kurtar bu dəftər kitabına. Senin bu soyuqaya kalmış dəftər kitabına göre biz bilmirik. Kime ağız açacak, kime yalvarak ki senin nişanını tutmasınlar. Bu da burada kitab dəftər oxuyur. Utanmazın bir utanmaz. O yara sakitləşsin. O yara sakitləşsin. Səni bu evdən elə itirim ki. Bu evdən yox, səni bu kətdən elə itirim ki, izin tozun da qalmasın. Göndərəcəm səni Sibirə. Atan sənin ağlını başına yığar. Küçük! Səni göndərməyə bir ehtiyac yoxdur, mən özüm gedərəm. Elə gedərəm ki, bir də məni görməzsən. Küçük, səsini kəs! Bunun danışığına bax, bunun danışığına bax. Sənin dilini kəsərəm. Mənə dil çıxardır, utanmazın bir utanmaz. Küçük! Dil çıxardıb. Həyasız! Çıxıb gedəcəm. Cəhənnəmə get. İndi isə söndür maşını. Tez elə. Aç qapını düş. Ək, gör bura. Rəşid, qurban olun. Xahiş edirəm, Rəşid. Vallahi dərman atmışdım, özüm də deyildim, bilmirdim neyinim. Gəl gedək, oturaq kişi kimi danışaq, Rəşid. Hə, səndə kişi sifəti var, hə? Bir qeyrət. Çevirin. Hə, çevirin deyəm sənə. Rəşid, Rəşid, bax sonra peşman olacaqsın, Rəşid. Şərəfsiz. Natiq yenə cavab vermir. Nə? Natiq cavab vermir. Hə, narahat olma. Harada olsa gələr. Natiq deyil. Yox, Sərnişan xaladır. Aç da görək nə deyir. Alo. Nə? Ay, bala, nə şıqqırır orada o? Deyir, Qafur əmini öldürdülər. Nə? Nənə! Necədir? Narahat olmayın, yaxşıdır. Sadəcə təzyiqə qalxıb 5-10 dəqiqəyə düzələr. Çox sağ olun. Nənə, yaxşısan nənə. Müsi, məni evə çatdır. Bəs Fərhad? Gördün ki, həkim dedi, yaxşıdır. Sabah ayılacaq, çatdır məni evə. Görüm, anası ölmüş, Qafur necədir? Nə olub ona? Ay, bal, çatdır məni evə. Yaxşı, yaxşı, yaxşı.
Allah'a şükür her şey yaxşıdır. Sabah evə gedə bilərsin. Çox sağ olun, həkim. Oyan ha, alça. Oyan. Rəşid. Rəşid. Bırak. Bırak Rəşid, aç məni. Aç. Kəmərini ya. Aç. Hələ bu jurnalın əvvəlidir. Bundan da betər olacaqsan. İndi danış. Danış, görüm necə danışırsan. Cəbər burada. Hanım, nə olub ona? Bıçaqlanıb. Bıçaqlanıb? Bəs indi vəziyyət necədir? Yaxşıdır. Siz gedin, narahat olmayın. Xanım, aylanda mənə xəbər eləyərsiniz, zəhmət olmasa. Mən yan otaqdayım. Yaxşı. Ay qafur, vay qafur, yazıq qafur, çilbaş qafur, kim vurdu sənə ay qafur, kim, nə oldu sənə, yazıq qafur, çilbaş qafur, çilbaş qafur, infarkt oldu, ayağı sürüşdü, nə oldu ona? Yox, kim vurdu bəs, nə elədilər ona? Mən... Mən vurmuşam. Niyə vurmuşam, niyə? Sən şakala, gəldim gördüm ki, qafur əmi Gülçini öldürmək istəyir. Bıçağa dirərmişdi, nəsib olasın mən, mən də bilmədim neyiniyim. Götürdüm, tavanı vurdum başına. Valla məni istəmirdim, mən biraz da gec gəlsəydim öldürəcəkdi qızı. Valla mən bilmirdim. Əmim yıxılıb. Yazıq qafur əmi. Çilə oldu başıma. Əmi. Evim yıxıldı. Taş düşdü başıma. Qafurum. Babayı da kişini öldürdü, sen öldürdü.
yaxşı valla. Öl, öl yerə gir. Nəyə lazımsan axı? Rüstəmin başını yedin, natıqa şəratdın. Rəşdi yoldan satın, çıxıb da oradan. Müşavə bəsdir. Bilmədiyin şeyi danışma, qızın heç bir günahı yoxdur. Mən gəlməsəydim öldürəcəkdi qızı. Sən ümumiyyətlə danışma. Öldürəcəkdi, düz eləyəcəkdi. Sənə nə, kim kimi vurur, kim kimi öldürür? Səni bu kəndi vəkil veriblər. Rəşid, yaxın gəl. Bəli, Süleyman müəllim. Bu nə xəbərdir? Eşitdin Fərhadı bıçaqlayıblar. Hə, bıçaqlayıblar. Müəlliməyə görə olub deyəsən. Kimsə müəlliməni vurmağa gəlib, Fərhad da keçib onun qabağına. Bıçaq da Fərhada dəyib. İndi vəziyyəti necədir? Həkimlər nə deyir? Yaşayacaq? Niyə yaşamasın ki? Əlbəttə yaşayacaq. Yaxşı, yaxşı. Mən pis mənada soruşmadım ki. Heç yaxşı mənada da demədiniz. Bura bax, axmaq-axmaq danışmaqdansa yaxşı budur iş görgünə. Nə qədər ki Fərhad xəstəxanadadır, get sənədləri tap gətir ver mənə. Nə gözlərimi döyüb baxırsan mənə? Bu fürsəti əldən vermək olmaz. Başa düşmədin? Yaxşı. Xəstəxanaya aparmaq lazım deyil. Balaca başı partlayıb. 2-3 günə keçib gedər. Şükür Allah. Səni balam bildi. Qapımdan içəri saldım. Xətrivi, hörmətimi saxladım. Day bəsdi. Bəsdi daha, bəsdi. Siz nə danışırsınız Gülsüm nənə? Siz ki Qafur əmini yaxşı tanıyırsınız. Özünüz neçə dəfə Gülçünü onun əlindən almaq istəmişsiniz. İndi başa düşürəm ki, kaş almayaydım. Nə eləyib Qafur, düz eləyib. Siz nə danışırsınız Gülsüm nənə, inana bilmirəm. Səni bu evə vəkil tutmayıblar. Müəlliməsən get dərsi vidi. Cəmatın işini ailəsinə qarışma. Bütün kəndi vurmuşsan bir-birinə. Onda sən də get ərvədə ki, cəmatın namusu ilə oynamasın. Bəsdirində day, bəsdirin, nə istəyirsiniz? Siz nə istəyirsiniz bu yazıq qızdan? Qafur əmini mən vurmuşam, eşidirsiniz, mən vurmuşam, heç də peşman deyiləm. Neynəməliydim başa düşmürəm. Gözümün qabağında qızı öldürürdü. Göz yummalıydım buna, bunu istəyirsiniz siz, hə? Ana, qov onu evdən. Sənə and verirəm Qafarın, Rüstəmin yoruna, qov onu bu evdən. Narahat olmayın, onsuz da gedirəm. Sən də mənimə gedəcəksən, dur. Dur. Cəhənnəm onu ikimiz də.
Rəşid, bura gəl. Bəli, Süleyman müəllim. Natiqi görməmişsən? Natiqi? Xeyr, görməmişəm. Yaxşı, gedişinlə məşğul ol. Gedim görüm hardadır bu avara. Necə deyərlər, gəldi öz evimizə. Qismət. İndi baş-başa verib yaşayacaq burada. Heç kim də bizə mane ola bilməyəcək. Mən çox qorxuram. Yaxşı, hər şey yaxşıdır. Narahat olma, yaxşı. Keçdi daha. Elə bildim Qafur əmi ölüb. Elə bildim sizi tutacaqlar. Əslində, heç mən özüm bilmirəm ki, bunun axırı necə olacaq. Amma sən narahat olma. Ümid eləyək ki, hər şey yaxşı olacaq. Heç Fərhaddan da xəbər ala bilmədim. Bilmədim, yaxşıdır yoxsa yox. Müəllimə, siz Fərhadı çox istəyirsiniz, hə? Gəl, gəl gedək. Sən üçün ağır olur, ya? Nə qədər uzanım, ey? Sağalana kimi. De görüm, necəsən indi? Yaxşıyam. Səni gördüm, lap yaxşı oldum. Onda mən də tez-tez gəlim ki, sən tez sağalıb yaxşı olasan. Onda sən ümumiyyətlə buradan gedin. Götməyim də. Nərgiz. Evdə sənə mənə görə incitməyiblər. Necə yəni? Səhər Nüşabə ilə Zərnişan gəlmişdi. Nəsə bir təhər edilər. Sənə soruşdum, üz gözlərini turşuddular. Dedim, bəlkə mənim vurulmağıma görə günah səndə görürlər. Zərnişan xalında gəlmişdi. Nə, gəlmişdi. Heç bəlkə mənə görə gəlməmişdi. O, oğlana görə. Xaç edirdi ki, şikayət eləməyəm. Nə? Necə yəni? Belə şey olar. O, səni vurub, necə sən ona şikayət eləməyəm? Nərgiz, bura kənd yeridir. Alamıraq. Həm də oğlanın qayınlası Zərnişanla qovundu. O da hər necə olsa əmmin yoldaşıdır. Sözünü yerə salsam alınmayacaq. İncər məndən. Birdən sənə nəsə olsaydı, onda necə, hə? Onda necə? Əsəbləşmə. Görürsən, axı olmayıb. Sən yanımdasan deyə olmadı. Thank you.
Kenan Bey, sənədləriniz hazırdır, doktor sizi gözləyir. Şükür, axır ki. Çox sağ ol. Belə necədir? Yaxşı. Yavaş, ehtiyat ol. Bilirsən, indi mənə nə lazımdır? Gülsüm nənənin süzdüyü qəşəng plov. Nüşabənin dəmlədiyi çay. Bir də sənin gözlərinə baxma. Doymadan baxma. Nasıl olur? Bəlkə dediyim sözlər xoşuna gəlmədi. İstəsən, plov da sən süzərsən, çay da sən dəmləyərsən. Yaxşı. Nə ol baxacaqsan? Bilirsən, Fərhad. Oğlan sənə vuranda çox qorxdu. Əslində elə həmən axşam gələcəkdim sənin yanına. Amma gözləmədiyim hadisələr baş verdi. Ürəyim onsuz da burada qalmışdı. Sənin yanında. İnan ki, gözlərimi açan kimi birini sənə axtardım. Sənə soruşdum. Xanım, siz bir dəqiqə olar. Dünən xəstə gətirmişdilər. Bıçaqlanan oğlanı deyirəm. Vəziyyəti necədir? Yaxşıdır, ayılı. Yanında buraxırlar? Bəli, buraxırlar. Baya bacısı da gəlmişdi. Çox sağ olun. Sağ olun. Bütün bunlar arxada qaldı. Bundan sonra ancaq, yaxşı günlərimiz olacaq. Təksə sən yanımda ol. Sən o qədər yaxşısan ki, Fərhad. Sən də. Nə yaxşı ki varsa. Fərhad? Şərəfsiz! Əclav! Görəsən, bu müəllimə yenə qara tikan kimi girdi də araya da. Qara tikan yox, belə baş bəlasıdır, baş bəlası. Kəndin hansı yerini fırlan sana? Müəllimənin söhbətidir. İnan mənə, düz deyirəm, heç kimə deməyəcəm, Rəşid. Əksinə, mən istəyirəm ki, sən hamıya hər şeyi deyəsən.
Başa düşdün? Mən tutulandan sonra cəhənnəmə o müəllimə tutulsun. Sən öl, gedib xəstəxananı çevirirəm ev Fərhadın başına. Laf yaxşı, bundan sonra heç gəlmərəm də. Natiq?